Bugün Beynəlxalq Muğam Mərkəzində muzey işçilərinin Ümum Respublika müşavirəsi keçirilib. Müşavirəyə qatılan Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev muzeylərdə yaranan problemlərdən söz açıb. Diqqətə çatdırıb ki, Azərbaycan muzeylərində problemlər və çətinliklər var. Muzeylərdəki həmin nöqsanlar müəyyən kadrların etdiyi səhvlər ucbatından yaranır. Belə problemlər daha çox regionlarda müşahidə olunur. Regionlardakı muzeylərin də problemlərinə toxunan nazir deyib ki, nöqsanları gizlətmək yox, üzə çıxarmaq lazımdır. Tənqid olması məsələlər çoxdur. Ona görə də muzeylərin fəaliyyəti yüksək səviyyədə təşkil edilməlidir. Təkmilləşdirilmə getməlidir. Bilirsiniz ki, son vaxtlar bunu mən gizlətmək istəmirəm. Xalça muzeyindən də bağlı bir yazılar var idi. Biz monitoringi keçirdik. Həqiqətən mövcud olan nöqsanlar da aşkar olundu. Eyni zamanda da Xalça Muzeyin Azərbaycanın bugünkü mədəni həyətində rolunu da azaltmaq olmaz. Bu qabaqçıl bir muzeydir. Röya Təqiyevə özü tanınmış muzey xadimidir, beynəlxalq qurumların üzvüdür. Lakin İşdə nöqsan olanda onu açıq deməliyik və onun qarşısını almalıyıq, lazım gəldikcə töhmət də verməliyik, ölçüdə götürməliyik. Bu normal bir prosesdir. Ona görə heç bir sensasiya mən axtarmaq fikrində deyiləm. Bu günlər müzakirə olunacaq. Mənim qərarım haqqında yəqin ki, yaxın günlərdə artıq son qərar veriləcək. Yoxlama göstərir ki, burada bütün muzeylərdə vəziyyətin yaxşı tərəfdə hərəkətin yəni şahidiyik. Eyni zamanda da bugünə kimi mövcud olan problemlər var. Turizm şəbəkəsində günü-gündən təcrübə artdığını deyən Əbülfəz Qarayı bildirib ki, turistlər asudə vaxtlarını Azərbaycanda keçirməyə üstün tuturlar. Amma əcnəbi qonaqlar Xalça Muzeyi və Heydər Əliyev Mərkəzindən başqa heç bir muzeyə getmirlər. Bu da muzeylərin layiqincə işlərini görməmələrindən irəli gəlir. Ceyran Əskərqızı, Cəlil Rəcəbli, Səs TV.